Ermənistan Gürüz şəhərindən David Beck kəndinə gedən yolun 21 kilometrlik hissəsini Azərbaycana təhvil verəcək. Bu barədə Ermənistanın Qraparaq qazeti məlumat yayıb. Qazet iddia edib ki, bununla bağlı Bakı və Yerevan razılıq əldə edib. Sənəddə bu barədə açıq yazılmasa da, iki tərəfli razılaşmaya görə yolun bu hissəsi Azərbaycan və Ermənistan tərəfindən 3 il ərzində birgə istifadə olunmalı. Rusiya sülh məramları isə yolun təhlükəsizliyinə cavabdehlik daşımalıdır. Bu razılaşma Ermənistan Baş Naziri və Müdafiə Nazirinin birbaşa iştirakı ilə əldə olunub, deyə qazet yazır. Xatırladaq ki, Gürüz-Zeyvə yolunun 21 kilometrlik hissəsi Azərbaycan ərazisindən keçir.